Dersimiz ne uşaklar? Perimetre neye değinir? Perimetre neye değinir? Buyurun Perye. Figürün bütün tərəflərini cəmlə. Perimetrini tapmaq üçün bütün tərəflərini toplamaq lazımdır. Aha, düz bucaqlının perimetrini tapmaq üçün hansı düsturdan istifadə edirik? Kübra, A plus B. A plus B nə deməkdir? En uzun. Yəni, kübra, en üstə bilə uzunluq. Buna niyə görə iki bucaq var? O iki nə deməkdir? Düz bucaqlının düsturunda, yəni niyə görə biz iki bucaq yazırıq? İki tərəf. İki tərəf var. Yəni, qarşı tərəflərin uzunluqları düz bucaqda eyni olur axı. Yəni, iki dənə enimiz var, iki dənə də uzunluğumuz var. Düz bucaqlının neçə tərəfi var, Pınar? Dörd tərəf var, veya iki tərəf deyilir. Yəni, fikri bilirsən, amma tam dəqiqli ifadə edir, yaxşı mı? Sən demək istəyirsən uzunluqlar, amma yəni iki tərəfi var demək düzgün deyil, yaxşı mı? Bilirsən, amma fikrimizi daha dəqiqli ifadə edirik. İndi uşaqlar, figur verilib və biz bunun perimetrini tapmalıyıq. Kim gələr figurun perimetrini tapmaq? Bu tapışıq yazmaq üçün kimlər hazırdır? Əllərə baxın. Pınar. Tam hazır deyilsən, Pınar. Yaxşı, buyur, Cavid. Yoldaşların üçün izah elə. Hər kəs gələn bu ölkənlərə qulaq asır. Bir dəqiqə gözlə, Cavid. Gözlə, Cavid. Baxın, mən dedim bu tapışırıq yazmaq üçün kimlər hazırdır. Çox az əl qalxmışdı. Və Cavid çıxır izah eləməyə. Hamı əlində gələm hazır qurub ki, yazaq. Bizə götürmək yox. Lazımdır ki, başa düşək. Cavid izah eləyir. Aydın olmasa yenidən mən də izah eləyəcəm. Diqqətli qulaq asıraq. Buyur, Cavid. Burada 2,4 cm'dir. Yani 24 milimetre. Buranın uzunluğunu da verir, 4 milimetre verir. 24 milimetreden birinci 4 milimetre çıkıyor. 24 milimetre hardan aldın Cavit? 2,4 cm'dan. Yani 1 santimimiz 10 milimetre. Santimetre, santimetre. Burada da 2 tamımız var, 2 tamımız da 20 santimetre. Bu da 4 milimetre. 24 milimetreden çıkardık 4 milimetre. Beraber değil, ben 20 milimetre, 2 santim olabilir ama milimetre. Santimetre değil. Milimetre. Sonra müəllim, deməli biz buranı tapdıq ki, bura 20 mm-dir. İndi müəllim, buranı tapdığımıza görə qaldı bura. Buranı tapmaq üçün 2 santim burada verib, 2 santim burada boş xana tapdıq. 2 santim burada verib, 2 santim burada. Bunların cəmini tapırıq birinci. Niyə görə toplayırsan? İzah elə aydın şəkildə. Baxın, buradan bir gedir 2 santim. Bəli. Buradan da belə. Yəni ki, müəllim, bunlar buradan belə. Bəli. Belə bir çiçidir. Bu da uzunluğu elə bunlardan eyni olur. Aşağı. Buna görə 2 santim mm-dən yazacağam. Deməli, müəllim, buranın cavabı 40 mm-dir. 4 santimə yazılır. Niyə görə hamısı millimetrə çevirdik? Çünki müəllim, burada 2,4 santim verib, burada 2,4-ün 4 millimetrlə ifadə olunur. Ona görə santimetrləri millimetrlə ifadə olunur. Həmçinin ən əsası yuxarıda 4 millimetrimiz var. Ona görə millimetr var deyə, o birkilər santimetr ola bilməz. Yəni elə də hesablamaq olar, amma ki, yəni daha dəqiq üsul odur ki, hamısını eyni ölçü vahidinə gətirməliyik. Sonra müəllim, bunun perimetrini yazaq. Perimetri tapmaq üçün nə edəsən? Hər tərəfinin cəmini toplayıb. 4 millimetr. Bəli, yuxarıdakı. 40 millimetr. Göstər də hamısını bir-bir. Hardan alırsansa göstər uşaqlara da aydınlaşsın. 4 millimetr. Hansı 4 millimetr? Göstər. 4 millimetr. Bəli. 4 millimetr. Bəli. Bu yox idi, amma burada hesab edir. Bəli, tapdıq. Aha, sonra. Bura 2,4 santimdir, mən 24 millimetr. Santimetr. Santim yox. 24 millimetr. Sonra 2 santimetri tapacağım. 2 santimetrimiz 20 millimetrdir. 20 mm. Üstünə burada məhdud hədli olması 20 mm. Üstünə də bu 2 santim, yəni 20 mm. Sonra bunların cəmi tapırıq. 44 mm üstünə 40 mm, 24 mm üstünə 24 mm. Eləyir. Sonra bunu da yazırıq. 128 millimetre. 128 millimetre. Santimetre millimetre kimi ifade edebilirsen. Ben. Necə? Santimetre millimetre kimi ifade etsən. Yazacaq 12 santim. Santimetre. Sonra üzerine